Rusiya Müdafiə Nazirliyi yanvarın 12-sində axşam saatlarında Ukraynanın Soledar şəhərini nəzarətə götürdüyünü açıqlayıb. Bildirilib ki, Soledara nəzarət Ukrayna qoşunlarının Baxmut şəhəri istiqamətində təchizatını kəsməyə imkan verir. Ukraynanın Müdafiə Naziri Aleksey Reznikov isə Rusiya Müdafiə Nazirliyinin Soledarla bağlı məlumatını təkzib edib. O, vəziyyətin nəzarət altında olduğunu deyib. Solidarda vəziyyət çox ağırdır, lakin şəhər Ukrayna ordusunun nəzarəti altındadır. Wagner Muzlu Hərbi Təşkilatının döyüşçüləri Solidarda ciddi itki veriblər, deyə nazir vurğulayıb. Qeyd edək ki, son bir neçə gün ərzində Solidar şəhəri uğrunda ağır döyüşlər gedir.